Salam dostlar, kanalıma xoş gəldiniz. Nəhayət gözlədiyimiz günlər gəldi çatdı. Green Card qeydiyyatı başladı. 2026-cı il Divi Lottery proqramı artıq rəsmi olaraq açılmışdır. Mən də bu barədə video çəkmək istəyirəm. Bu barədə hər il olduğu kimi sizə məlumat verəcəm. İlk öncə deyim ki, Green Card proqramı nədir? Proqramın əsas mahiyyəti fərqli-fərqli millətlərin Amerikaya gəlməsinin yolunu açan bir proqramdır. Green Card qeydiyyatı hər il oktyabrın əvvəlindən noyabrın əvvəlinə kimi davam edir. Bu ildə oktyabrın ikisi artıq açılış elan oldu. Green Card başvuruları rəsmi olaraq açıldı və noyabr ayının 5-ci gecə yarısına kimi açıq olacaq New York saatı ilə. Green Card qeydiyyatında ən vacib olan şeylər barədə deyəcəm. İlk öncə deyim ki, Green Card qeydiyyatına başvurmaq üçün sizin minimum attestatınız olmalıdır. Əgər attestatınız yoxdursa, Amerika təyin elədiyi bir neçə peşə sahələri var ki, bu sahələrdə iş təcrübəniz olmalıdır. İş təcrübəsi də son 5 il ərzində minimum 2 il təcrübə olmalıdır. İş təcrübəsi biraz qarışıq məsələdir. Bu biraz əlavə sənədlərə gətirib çıxarır. Çox sənəd tələb olunur. Attestatınız varsa bunu tamamilə həll eləyə bilirsiniz. İkinci ən əsas şeylərdən biri son 6 ay ərzində çəkilmiş şəkliniz olmalıdır. Sıralamanı ardıcılıqla getmirəm, vacib olanları ilk öncə deyim. Şəkliniz son 6 ay ərzində çəkilməlidir. Çünki sırf şəkilə görə, son 6 ay ərzində yox, əvvəlki ildə qeydiyyatdan keçirəndə istifadə olunan şəkilə görə viza ala bilməyən adam var. Bu yaxınlardan elə biz mesajlaşmışdıq, biz danışmışdıq bu adamla. Azərbaycanda sırf şəkil probleminə görə vizanı ala bilməyib geri göndərdilər. Bundan əlavə sizə lazım olan şey rəsmi web saytdan keçməkdir. Rəsmi sayt tamamilə pulsuzdur. Başqa web saytlardan, başqa hər hansı bir travel agency-dən və ya başqa xidmətlərdən yararlana bilərsiniz. Bu sizin özünüzün seçiminizdir. Amma rəsmi sayt tamamilə pulsuzdur və siz bundan heç bir pul ödəniş etmədən faydalana bilərsiniz. Rəsmi sayt diviprogram.state.gov. İlk öncə deyim ki, bütün ölkələrdən başvurmaq olmur, amma Azərbaycandan olur. Bu da Amerikada yaşayan azərbaycanlıların sayının az olmağından asılıdır. Yəni, məsələn, Cənubi Amerika ölkələrinin bəzilərində və ya Asiya ölkələrinin bəzilərində yaşayırsınızsa, Green Card-a başvura bilmirsiniz. Bu da, dediyim kimi, ölkə əhalisinin Amerikada çox olması ilə əlaqədardır. Məlum olduğu kimi, Green Card-ın əsas məqsədi fərqli millətləri bir araya yığmaq. Əgər bir millətdən azdırsa, o milləti dəvət etmək lazımdır. Ən çox verilən suallardan biri də pasport lazımdır mı? Pasport lazım, Green Card qeydiyyatı üçün pasport lazım deyil. Yaxşı olar ki, pasportunuzu hazır qoyasınız, çünki Green Card qalibi olsanız gedib vizanızı almaq üçün pasport lazım olacaq. Yəni, bu sizin üçün daha faydalı olar ki, pasportunuzu, bütün sənədlərinizi hazır eləyəsiniz. Amma Green Card qeydiyyatdan keçəndə sizin ad soyadınız lazım olacaq və ad soyadını yazanda sizin ən çox olunan imla problemlərindən biri sizin adınızın ingilis dilində yazılışıdır. Və bu adın ingilis dilində yazılışı da ən düzgün olan yer pasportdur. Köhnə vəsiqələrdə ingilis dilində yazılırdı, amma yeni vəsiqələrdə mən bildiyim qədər artıq ingilis dilində də yazılmır. Bu tamamilə sizin öz iradənizə buraxılır və sizin pasportunuz yoxdursa, bəzən N-in yerinə A yazırsınız, bəzən N-in yerinə E yazırsınız, belə bir imla problemləri olur. Qalib zamanı problem olmur, çünki bunu düzəldə bilirsiniz. DS-260-ı dolduranda bunu düzəldib həll eləyə bilirsiniz. Amma yenə də kiçik bir problem də olsa, başdan düzgün eləmək daha yaxşı olar. Belə imla problemlərini sonradan həll eləmək olur. Bu, heç bir Green Card qalibiyyatına heç bir təsir eləməyən bir şeydir. Ailəli insanların başvurması barədə ən çox suallar gəlir. Ailə üzvləri başvuranda ata-ana, əgər övlad 21 yaşdan aşağıdırsa, bu övladı da başvururuz. Fərqi yoxdur, qalib olandan sonra 21 yaşdan çox olacaq və ya 21 yaşdan az olacaq, fərqi yoxdur. Bunu tamamilə 21 yaşdan az olan bütün uşaqları Green Card qeydiyyatına əlavə eləmək lazımdır. Hətta Amerikaya gəlmək fikri olmayan ailə üzvləri belə Green Card qeydiyyatından keçməlidir. Sadəcə, əgər gəlmək istəmirsə, səfirliyə getməyəcək qalib olarsa. Və həmçinin ailə üzvləri qeydiyyatdan keçəndə ata qeydiyyatdan keçir və yoldaşını və uşaqları qeydiyyata salır və ya həm eyni qaydada ana qeydiyyatdan keçir, atanı və uşaqları qeydiyyata salır. Əgər attestatınız varsa, hətta siz şansınızı 3-ə artırıb özünüz tək də qeydiyyatdan keçə bilərsiniz. Bu sizin şansınızı daha çox artırır. Gələn suallardan biri də yaş limitinin olmasın. Ümumiyyətlə, Green Card-da loteriya yolu ilə oynadığı üçün heç bir limit yox. Dediyim kimi, fərqli ölkələrdən başvurmalar sayına görə tamamilə qadağandır. Bloklanıb başvura bilmirsiniz. Biz Azərbaycan üzərindən danışdığımız üçün Azərbaycandan başvurursunuzsa, heç bir limit yoxdur. Attestatınız varsa,
Siz Green Card qeydiyyatına başvurursunuz və ən çox dediyim kimi suallar bəs biz yaşlı adamları az görürük, yaşlı adamlar Green Card qalibi olmur. Bunun tamamilə riyazi bir açıqlaması var. Yaşlı insanlar çox başvurmur, gənc insanlar başvurur. Buna görə də qalib olan şəxslər daha çox gənclər içərisindəndir. Amma yaşlı insanlardan da başvuran tanışım var. Hal-hazırda Kaliforniyada yaşayan bir neçə ailə tanıyıram ki, yaşlı, yəni hətta pensiya yaşında belə qalib olub Amerikada yaşayanlar var. Yəni, bu belə bir limit yoxdur. Bunu tamamilə biləsiniz. Yəni, hər yaşda Green Card-a başvura bilərsiniz. Mən web sayta girib sizin üçün baxacam, tam dəqiq olsun deyə hansı məlumatları istəyirlər. Ən əsas vacib olan şey öz məlumatlarınız və ən son məlumatlarınızı həmişə yazın. Əgər qeydiyyat nömrəsini unudarsınız və ya hər hansı bir şeyi unudarsınız, öz məlumatlarınızı girib, əsasən də e-mail adresinizi girib, unutmuş qeydiyyat nömrəsini qaytara bilirsiniz. Qeydiyyat əsasən 2 hissədən ibarətdir. Birinci hissədə, hal-hazırda web sayta girib tam olaraq baxıram, soyad, ad və orta ad. Orta ad Azərbaycanda yox olmadığı üçün, istifadə olunmadığı üçün middle name-ə aşağıda quş qoyursunuz və sonra cinsinizi soruşur, kişi və ya qadın. Cinsinizi seçirsiniz, doğum haqqında məlumatınızı verirsiniz, yəni doğulduğunuz ay, gün, il. İlk öncə ayı soruşur, sonra günü, sonra ili, sonra doğum yerinizi, hansı şəhərdə doğulduğunuzu və hansı ölkədə doğulduğunuzu listədən seçirsiniz. Bundan sonra əgər bilmirsinizsə, hansı şəhərdə doğulmuşsunuz, orada aşağıda quş işarəsi var ki, doğum şəhərini bilmirəm. Bundan sonra hansı ölkədən başvurursunuz, onu seçirsiniz. Sizin doğulduğunuz ölkə əgər həmin o listədə yoxdursa, siz burdan yes bölməsini seçib aşağı düşürsünüz və şəkil əlavə edirsiniz. Şəkil telefonla çəkilir. Mən özüm telefonla çəkilmiş şəkillə qalib olmuşam və hər kəsə də hər zaman tövsiyə elədiyim şeylərdən biri telefonla rahat şəkildə çox rahat şəkildə telefonla şəklinizi çəkib, DV Lottery-nin özlərinin web saytı var, orada kəsib əlavə eləyə bilərsiniz. Çox insanın qeydiyyatdan yubanmağı, gecikməyi, biraz səhlənkarlıq eləməyinin ən çox böyük səbəblərindən biri şəkildir. Çünki hər kəs fikirləşir ki, gedib professional şəkil çəkdirməliyəm, gedib şəkil çəkdirməyə vaxtım yoxdur, bugün olmadı, sabah bəzənməliyəm, bir gün vaxtım olsa gedərəm. Bu kimi problemlərə qədər çox insan qeydiyyatdan keçə bilmir. Bir üçün əlavə bir link var. Bu linkdə şəklinizi kəsə bilərsiniz, standart ölçüyə gətirə bilərsiniz. Adi telefonla şəkil çəkdiniz, kompüterə yükləyirsiniz və o web sayta şəkli atanda özü avtomatik kəsir. Siz də oradan kəsib, yükləyib başvura bilirsiniz. Heç bir problemə ehtiyac yoxdur. 5-5-ə, 3-3-ə kəsməyə ehtiyac yoxdur. Özü web saytda kəsib sizin üçün hazır eləyir. Bundan sonraki mailing adres, yəni ki, sizə məktub gələn adres, bu bizim ölkədə ehtiyac yoxdur. Amma yaxşı olar ki, yaşadığınız ünvanı elə oraya yazarsınız düzgün qaydada poçta ünvanı ilə. Bundan sonra hansı ölkədə yaşayırsınız? Hal-hazırda yaşadığınız ölkəni yazmalısınız. Bu, Azərbaycan da ola bilər, hər hansı bir xarici Avropa ölkəsi, Türkiyə və ya Rusiya da ola bilər. Bunu ölkəni seçirsiniz. Sonra telefon nömrəsi tamamən sizin öz iradənizə buraxılıb, telefon nömrəsini yaza da bilərsiniz, yazmaya da bilərsiniz, yaza bilərsiniz. Əgər hər hansı bir şey olarsa, bəlkə də zəng eləyərlər, amma vacib deyil. E-mail adresini mütləq şəkildə düzgün yazmalısınız və öz e-mail adresinizi yazmalısınız ki, heç bir problem olmaz. Gəldik burada təhsil haqqında məlumata. Təhsil haqqında məlumata sizə bir neçəsi burada uyğun ola bilər. Primary school nədir? Orta məktəb, natamam orta məktəbdir. Orta məktəb var və atestatsız orta məktəb var və atestatlı orta məktəb var. Vocational school var. Bu, Azərbaycanda peşə məktəbi kimi bir şeydir. Bəzi universitet kurslarını oxumusunuz, yəni hələ tələbəsiniz. Əgər universiteti bitirmisinizsə, onu yazırsınız. Universitet üzərində hər hansı bir əlavə kurslar bitirmisinizsə, bunu yazırsınız. Magistratura bitirmisinizsə, master degree seçirsiniz. Doktora hazırlaşırsınızsə, some doctorate level courses yazırsınız. Və bundan sonra ən sonuncu da doctorate degree, doktorantura dərəcəsi. Zaten o dərəcədə olan insanlara bu videoyu izah eləməyə belə ehtiyac yoxdur məncə. Təhsil haqqında məlumat bir neçəsi sizə uyğun ola bilər. Sizə uyğun olan ən yüksəyini yazırsınız. Orta məktəbdə bitirmişsiniz, ali məktəbdə bitirmişsiniz. Siz ali məktəb yazırsınız, yəni university degree və ya ali məktəbdən sonra magister də qutarmışsınız, master degree-ni yazırsınız. Sizə bu master degree-də həm universitet, həm orta məktəbdə daxildirlər. Bundan sonra gəlir evlilik haqqında məlumat. Evlilik haqqında məlumat, bir neçə seçim var burada. Birincisi, evlənməmiş, yəni subay. İkincisi,
Evlenmişəm, mənim yoldaşım Amerikan vətəndaşı deyil. Üçüncüsü, evlenmişəm, mənim yoldaşım Amerikan vətəndaşıdır. Dördüncüsü, divorce, boşanmış. Boşanmışsınız isə divorce seçirsiniz. Və ya dul olanlar beşincisini seçir, widow. Və ya legally separated. Əslində, legally separated olanlar, yəni ki, qanuni şəkildə ayrılmışsınız, amma boşanmamışsınız. Bunda amma yoldaşınızın məlumatlarını və yoldaşınızın şəklini əlavə eləməlisiniz. Bütün məlumatları düzgün yazmalısınız. Əsasən də bu evlilik haqqında məlumatları tamamən düzgün yazmalısınız. Çünki çox insan yoldaşım getməyəcək Amerikaya, uşaqlar getməyəcək, onları yazmayayım deyə məlumatları doldurmurlar. Amma sonra konsulluğa gedəndə, qalib olub konsulluğa gedəndə vizanı ala bilmirlər. Belə bir halda mən qalib olan ilə bir tanışımda başına gəlib. Sonra ən sonuncu sual uşaqların sayıdır. Uşaqların sayı əgər 0-dirsə 0 yazırsınız, 3-dirsə 3 yazırsınız, 5-5 yazırsınız. Birinci hissə kimi eyni qaydada doldurulan hissədə eyni suallar verilir, hətta daha az suallar verilir digər ailə üzvlərinə. Amma çox rahat şəkildə, çox sadə o cəmi 14 sualdır. 14 dənə suala cavab verərək Green Card qeydiyyatından tamamilə pulsuz keçə bilirsiniz. Green Card qeydiyyatını hər zaman rəsmi saytdan qeydiyyatdan keçin. Bunu ilk videomdan deyirəm. Mən 2016-cı ildən video çəkməyə başlamışam. 2016-cı ildən bəri bu məlumatı deyirəm ki, hər zaman rəsmi saytdan qeydiyyatdan keçin. Və ən sonuncu da qeydiyyatı təsdiqləmədən öncə yoxlayın. Çünki çox insan biraz tələsir, web sayt bəzən işləmir, deyir tezlə keçim. Yanlışlara, səhvlərə, imla səhvlərinə yol verir. Amma hər zaman bunu yoxlayın, hər zaman düzgün məlumat verin. Əgər iki evladınız varsa, ad soyadından şəkilin düzgün olduğuna fikir verin. Təbii ki, bunlar sonradan düzələn məlumatlardır. Amma yenə də belə bir səhvlərə yol verməyin, heç zaman tələsməyin, bir ay vaxtınız var. Amma qeydiyyatdan keçməyi unutmayın. Çünki nə qədər Amerikada çox olsaq, gücümüz o qədər artar, birliyimiz o qədər artar və bizə tək kömək eləyəcək millət də elə Azərbaycandır. Çox sağ olun videonu izlədiyiniz üçün. Əgər hər hansı bir sualınız varsa, qeydiyyatda çətinliyiniz varsa, rəylərə yazın. Maksimum dərəcədə tez cavab verməyə və sizə kömək olmağa çalışacağım. Özünüzə yaxşı baxın, görüşərik.